Alhamdulillahirabbil alamin was salatu was salam ala ashrafil anbiya wal mursalin nabiyyina Muhammadin wa ala alihi wa sahbihi wa man tabi'ahum bi ihsan ila yawmiddin amma ba'd. Deməli qardaşlar uca Allahın vəfəqəti ilə təfsir dərslərimizə qaldığımız yerdən davam edirik. Uca Allah Fil surəsində buyurur ki: A'udzu billahi minash shaytanir racim. Bismillahirrahmanirrahim. Alam tara kayfa fa'ala rabbuka bi ashabil fil? Rabbinin fil sahiblərə nə etdiyini görmədinmi? Əlm yəcəl kaydəhum fi tədlil. Məcərrəb bin onların hiləsini dolaşığa salmadı mı? Vərsələ Və əleyhim tayran əbabil. Onların üzərinə qatar-qatar quşlar göndərdi. Tərmihim bi hicaratin min sijcil. O quşlar ki, onların üstünə odda bişmiş bərk kil-dən daşlar yağdırdı. Fəcələhum ka'sfin məkul. Allah onları sanki yeymiş əkin yarpağına döndərdi. Subhanallahi Azim. Ayətlərin əzəmətinə baxın qardaşlar. Deməli, Fil surəsi də Məkkə surələrindəndir qardaşlar. Məkkədə inən, Məkkədə nazil olan surələrdəndir. Burada Allah Azəvəcəllə məgər sən görmədinmi deyir. Yəni Allahın qüdrətini, əzəmətli qüdrətini, onun şəhnini görmədinmi? Və həmçinin qullarına olan rəhmətini. Yəni Allah Subhanahu va taalanın o fil sahiblərinə etdiyi o verdiyi o cəzası, onların başına gətirdiyi o bəla həm rəhmət idi bəzi qullarına. Bəzi qullarına da öz qüdrətini, əzəmətini göstərib onları cəzalandırması idi. Yəni məhcə əhli üçün rəhmət idi. Allah onları qorudu. Amma o fil sahibləri üçün nə idi? Bir onlara cəza idi, əzab idi. Hansı ki onlar O fill sahibləri nə etmişdilər? Beytul Haramə, Allahın haram evinə, Məkkəyə, Kəbəyə hilə qurmuşdular və onu xarab eləmək, dağıtmaq istəyirdilər. Məhv eləmək istəyirdilər. Allah Subhanə və Təala isə onları bu hilələrinin qarşısına aldı və onları məhv elədi. Hansı ki, onlar bunun üçün deyir hazırlanmışdılar, toplanmışdılar və Cəbəni dağıtmaqda ötrə, hətta fil dəstəsi də yığırmışdılar, fillərdən istifadə edirlər, fillərdən bir ordu düzəltmişdilər. Və Yəmən tərəfdən, Ərəblər tərəfdən deyil, Ərəb qəbilələri tərəfindən deyil. Yəmən və Həbəştan tərəfdən gəldilər. Həbəşlər və Yəmən tərəfdən. O vaxt ki, deyir, artıq Məkkəyə yaxınlaşdılar, Ərəblərin müdafiə etməyə nə gücləri, nə vaxtları, heç bir şey qalmadı. Bir də gördülər ki, artıq fil ordusu yaxınlaşdı məhkənin yaxınlığındadır. Müdafiə etməyə bir gücləri qalmadı və məcbur məhkə əhli məhkəni tərk elədi. Özlərindən qorxaraq, ki, yəni artıq fil ordusu gəlib, bunlara məhv eləyəcək, məhkəni tərk eliyib çıxdılar. Amma Allah azza vəcəllə isə onların hiləsini başlarına çevirdi. Əbəbil quşlarını onların üstərinə göndərdi, hansı ki, onlar deyir, odda biçmiş bəlk daşları daşıyırlar ağızlarında. Gətirdilər onların üstərinə atdılar həmin o daşları. O daşlar deyir, onları izlədi, yaxında olanı da, uzaqda olanı da, hamısına çatdı, onlara dəydi, onları məhf elədi, hamısını söndürdü deyir. Hamısını çökdürdü yerə, hamısı çöktülər. Elə bir hala gəldilər ki, yeyilmiş bir əkinə döndülər. O ayanın sonunda gələn o hissəki var, yeyilmiş əkinə. O daşlar dəydiyi yeri xarab eləyirdi. Dəydiyini məhf eləyirdi, çökdürürdü. Və onların eynədi Allah haqlamaca da bax, bu gün cəzalandırdı. Onların şərrinə qarşı Allah əzze vəcələ kifayət etdi. Allah əzze vəcə o quşları göndərməklə onları hamısını nədir? məhf elədi və onların hiləsini özlərinə qarşı çevirdi. Və deyir bu bilinən məşhur qıssədir. Hətta bu ilin özünə də fil ili deyirlər. Yəni ərəblərin tarixində bu fil ili olaraq qalıb. Fil ilindən məsələn nəsa tarixi bir hadisə baş verirlər. Fil ilindən 5 il öncə Fil ilindən 10 il sonra. Yəni o qədər mühüm bir hadisə idi ki, o qədər onların yaddaşında bir, belə deyək, qazınmışdı ki, o ili bucür adlandırdılar və yadlarında saxladılar. Və peyğəmbər sallallahu əleyhi və səlləm də həmin o fil ili dünyaya gəldi. Bax. Bu peyğəmbər sallallahu əleyhi və səlləmin doğumu baş verən il olub. Yəni yaxın tarixdə olmuşdur, uzaq bir tarixdə olmamışdır. Və bu da deyir peyğəmbər sallallahu əleyhi və səlləmin Bu vaxt doğulması, bu hadisədən sonra doğulması Peyğəmbər sallallahu əleyhi və səlləm risalətinə sanki bir işarələr idi. İşarələr idi ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin o deyir, hər peyğəmbərin peyğəmbərlik öncəsi işarəli olur. Bu da Peyğəmbər sallallahu əleyhi və səlləm üçün deyir bir işarə oldu. Və sonda şeyx buyurur ki, Allah həm də olsun, Allah şükürlər olsun. Ən kamil, ən gözəl bir şəkildə. Fil surəsində bu qədər. İndi isə Qureyş surəsini inşallah oxuyuruq. Bax, bunlar bir-birinə bağlı surələrdir. Uca Allah Qureyş surəsində buyurur ki: Bismillahir-Rahmanir-Rahim. Li-i lafi Qureyş. Qureyşin birliyi xatirinə. Ilafihim rihlatash-shitai vas-sayf. Onların qış və yay səfərlərindəki birliyi xatirinə. Falyabudu rabb hadhal bayt. Göy onlar bu evin Rəbbinə ibadat etsinlər. الذي اطعمهم من جوع وامنهم من خوف الله اونlara aclıqdan sonra yemək verdi və qorxudan sonra əminamanlıq bəxş etdi. Qorxudan sonra əminamanlıq. Bax bu bu qorxu həmən o fil ordusunun qorxusudur. Fillərdən olan o ordu ilə onlar gəlmişdi və onlar böyük bir qorxuya düşmüşdü. Ona görə də şeyx Abdurrahman Əs-Səid Rəhiməullah buyurur ki, təfsir alimləri də çoxusu deyirdi ki, özündən əvvəlki sura ilə bağlıdır. Liiləfi Quraysh. Burada jar majrur Qurayshin birliyi xatirinə özündən öncəki, yəni Fil surəsi ilə bağlıdır. Yəni necə ki deyir, Allah Azzavəcəllə Fil əhlini, bax o cür rəzil elədi, onları məhf elədi. Qurayshi isə həmin o təhlükədən əminamanlıqda elədi. Qurayshi birləşdirdi, onların ə, məsləhələrinə, onların xeyrinə olan işləri yoluna qoydu, fil sahiblərini isə məhverədi. Və onların qış və yay səfərləri, hansı gedir? Onların yayda və qışda olan səfərləri. Qış və yay səfərlərini əminamanlıqda elədi. Qışda onlar Yəmənə gedirdilər. Səfərə Yəmənə gedirdilər. Yayda isə Şama gedirdilər. Qışda Yəmənə gedirdilər karvanlarla səfər edib ticarət edirdilər. Yayda da Şama gedirdilər. Ticarət edirdilər əlməyin bir ehtiyaclarını ondan qarşılayırdı. Amma bu fil ordusunu, fil ordusunun gəlməsi nə idi? Bunların hamısını təhlükəyə salırdı. Həm Kəbəni dağıtmaq istirdilər, məhkəni təhlükəyə salırdı, əhlini təhlükəyə salırdı, əminamanlıq aradan gedirdi. Üstəgəl onların o bütün karvanları vəsayər artıq onun da qarşısını alırdılar amma Allah az vaqeələ bunların önədi, hamısının yoluna qoydu. Qureyşin məsləhəsinə xeyrin olan bütün işləri yoluna qoydu. Ticarət qərvanları yenə öz işlərinə getdilər, insanlar əminamanlıqda həyatlarına davam etdilər. Bu hadisə ərəblərin dir qəlbində böyük bir təsir buraxdı. Məkkəyə qarşı, Kəbəyə qarşı onların qəlplərində bir təəzüm formalaşdı. Təsəvvür eləyin ki, elə bir şey oldu ki, bu hadisədən sonra Hər kəs artıq Ərəblərə hörmətlə yanaşdı ki, təsəvvürlə fil ordusu getdi, bunların o Kəbəsini dağıtmağa Allah onları məhv elədi. Ondan sonra deyir, artıq Ərəblər Qureyş istədiyi yerə səfərlərə rahat gedirdilər. Subhanallah əzizim. Artıq onlar üçün bir əminəman, əminəmanlıq olmuşdu. Heç kim etiraz etmirdi. Yəni o, o yolda olan o qəbilələr vəsə, hər başqa xalqlar onların ticarət karvanlarına qətiyyən etiraz eləmirdilər. Bunlar da harası deyir gəlirlər. Ya mənə istidə yemənə, yemənə gəldilər, şama istidə şama gəldidilər. Gedib rahat ticarətlərini edirdilər. Ona görə də deyir Allah Azza va Calla bu nemətləri onlara bəxş etdiyi üçün şükr etmələrini əmr eləyir. Deyir ki, "Fəlyəbudu rabb hāzəl-bayt", -hə bu evin deyir, Rəbbinədir. İbadət edin, onu təkleşdirin ibadətlərinizdə. Ona ikhlasla ibadət edin əldi aṭʿaməhum min jūʿin wa āmanahum min khawf hansı ki deyir o onlara aclıqdan sonra onlara yemək verdi, toxluq verdi, yedizdirdi və qorxudan sonra əminamanlıq verdi. Ticarətin davam etməsi ilə, karvanların davam etməsi ilə onların ruzi qaynağı belə deyək ki, təmin etdi Allah Azəvəcəllə və həmçinin qorxudan sonra onlara əminamanlıq verdi. Bax, əminamanlıq və bol ruzi dünya nemətlərinin içərisində ən çox şükrü tələb edən işlərdir. Sən əminamanlıqdasansan Və ruzin də bold. Gör nə qədərsən, Allah'a şükr etməlisən. Və ona görə də deyir ki, bu evin Rəbbinə ibadat edin və ona şükr edin. Və burada deyir, Allah həzəbəcəllə evin Rəbbidir. Allah istədiyini şərəfləndirir. Seçir, şərəfləndirir. O o Kəbə evinin şərəfləndirilməsi üçün elə deyir Allah həzə. Yoxsa Allah həzəbəcəllə onsuz da hər bir şeyin Rəbbidir, düzdür? Bu evin rəbbi deyir, yəni bu evi şərəfləndirmək üçün, həmin o Kəbə evini şərəfləndirmək üçün Allah azza vəcəllə bucür buyurur. Bax, ona görə də qardaşlar, Allah azza vəcəllə Qureyş əhlinə nə dedi? Məkkə əhlinə dedi, əmanamanlıq və bol ruzi verdi Allah sizə. Düzdür? Siz ruziləndirdiniz, siz də şükür edin Rəbbinizə, ona ibadət edin. Bax, bizə də aittir bu. Allah azza vəcə bizə əminamanlıq versin. Allah həmd olsun. Allah Subhanahu bizim ölkəmizi, xalqımızı əminamanlıqda eləsin daimi. Bu şükür tələb elən işlərdəndir, vallahi. Və ruzimiz də bol, Allah həmd olsun. Şükür eləmək lazımdır. Lə in şəkərtum lə əzidənük. Əsiz şükr etsəz mən sizə olan nimətimi artararam, Allah həzəbacəl deyir. Yəni ki, biz içərisində olduğumuz nimətlərə görə Allah'a çoxlu şükr etməliyik. Bax bu surə də ona dəlillərdəndir. Allah həzəbacələ Qureyşə hökmlə deyir ki, şükr edin Rəbbinizə, çünki sizə acızlıqdan sonra sizə ruzi verdi, qorxudan sonra isə əminamanlıq verdi. Bax biz də o həmin əminamanlığın və bol ruzilərin içərisindəyik, Allah həmd olsun. Cəllah Allahdən dərəm ki, bizləri də özünə ixtlasla ibadət edən qullarından etsin. Haqq ilə şükr edənlərdən etsin. Aynen. Və subhanakəllahumma hamdik, əşhedü an la ilaha illa ent, astəğfiruka və ətubəy.